Təmizkarlıq çox yaxşı xüsusiyyətdir. Çünki təmizlik amili insan sağlamlığının ayrılmaz bir hissəsidir. Lakin bu xüsusiyyət həddən artıq olduqda hansısa bir psixi pozulmanın simptomu kimi də meydana çıxa bilir və patoloji hala çevrilir. Tibbdə bu xəstəlik obsesiv kompulsiv pozuntu olaraq ifadə olunur. Təmizliyin aşırı dərəcədə olmağı artıq bir xəstəlikdir. Təbii ki, biz buna psixologiyada OKB, yəni obsesiv kompulsiv pozuntu şəklində adlandırırdıq və OKB-nin əslində, yəni bu pozuntunun bir neçə növü var, amma ən çox yayılmış, ən çox da qadınlarımız arasında ən çox yayılmışı təmizlikdir. Yəni aşırı həddindən artıq təmizliyin. Gündəlik rejiminin 20 dəqiqədən artığı təmizliyə həsr olunub, amma qani edicilik yoxdursa, demək artıq məni narahat edici burada məqamlar var. İnsanlarımız bu sizin qeyd etdiyiniz sofuluq, həddindən artıq təmizçilik deyilən bir qaydaları xroniki vəziyyətə keçirdikdən sonra psixoloqa və yaxud da psixiatra müraciət edirlər və çox çətin müalicə müddəti keçir bu zaman. Əgər insan səbəbsiz olaraq bir əşyanı dəfələrlə yuyursa, gün ərzində dayanmadan evini yığışdırır, lakin buna baxmayaraq təmiz, səliqəli evi çirkli və səliqəsiz görürsə, evin səliqəsini pozan yaxınlarına qarşı köbudluq göstərirsə, bu psixi pozulmanın əlaməti ola bilər. Bu halda mütləq mütəxəssisə müraciət etmək lazımdır. Həddindən artıq çox təmizkar olmağım bəzən mənə problemlər yaradır. Hətta anam da mənə bu barədə çox özgüləklərini bildirir. Bəzən elə olur ki, dolabın tozun bir dəfə alanda onun tam təmizləndiyini hiss eləmirəm. Mənə elə gəlir ki, o hələ də çirkli qalıb. Bir də təmizləməyə başlayıram. Əslində, təbii ki, gigiyenik qaydalara əməl etmək çox önəmlidir. Hətta məlumatım var ki, bu sinir sistemində patoloji hal da gətirib çıxarda bilər. Həyatımızı idarə edən ruhumuz bu dünyada sahib olduğumuz ən qiymətli şeydir. Həyatımızın keyfiyyəti ruhumuzun keyfiyyətinə bağlıdır. Odur ki, ruhumuzu təmiz saxlayaq. Aynur Arslan, Cəmil Şirinbəyli, Qurban Hüseynov, İlkin Məmmədov, Tele Səhər.